Baş müteşəkkil cinayət karlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən müxtəlif şəxslərdə qanunsuz olaraq saxlanılan ordu silah sursatlarının aşkar edilməsi istiqamətində növbət əməliyyat həyata keçirilib. Daxili İşlər Nazirliyindən Unikal Orqa verilən məlumata görə, Baş İdarəyə Beyləqan rayonu Şahsevən kənd sakini Zamiq Əhmədlinin yaşadığı evdə xeyli sayda silah sursat gizlətməsi barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirə salınmaz tədbir nəticəsində həmin şəxs yaşadığı kəndin ərazisində saxlanılıb. Onun evinə baxış zamanı 1 ədəd Kalaşnikov markalı avtomat, 3 ədəd daraq, 1 ədəd süngü bıçaq, 2 ədəd radiostansiya və 76 ədəd müxtəlif çaplı patron aşkar olunaraq götürülüb. Faktla bağlı Baş İdarəyə Cinayət Məcəlləsinin 228.1-ci qanunsuz olaraq odlu silah, onun komplet hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, satma, saxlama, daşıma və gəzdirmə maddəsi ilə cinayət işi başlanılıb. Zamiq Əhmədli barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam edir.